Belli, bu da Amerikan özelliği. Lüt çöyne çetirdi benden yol çesi. Boş. Yani burada der toxta der xandı. Deməli dünənki uğursuz nəticədən sonra gəldim evə, biraz fikirləşdim, biraz götür qoy elədim. Bir iki saytlara baxdım, bir iki məsləhətlər aldım. 9700 dollar verdilər saytda. Carfax-da yoxladım. Və ondan sonra da girdim, bunu hardan almışdım, mesela Toyota Hollywood'dan, onun saytına girdim, yoxladım. Orada da 9400 dolar verdiler. Və mən orada bir iki maşınlara baxdım, qiymətləri müqayisə elədim. Gördüm, qiymətlər çox bahadır və mən bütün hesablamalar falan sistemdə qalıb orada. Səhər mənə zəng gəldi ki, biz dünənləri maşınlara baxmışsınız, Prius'a baxmışsınız. Dedim, mən baxdım, amma qiymət çox yuxarı idi, yəni önce vazgeçdim. Dedilər, neçədir, nədir qiymətin? Dedim, 300'ün aşağısında bir şey axtarıram, plus mən öz maşımı verirəm, onun da ki, ortada qalan pul da gəlməlidir onun üstündə. Dedi, gəl bura, biz uyğunlaşdıra bilərik bir şeyləri. İndi gedirəm ora. Yəni, film hələ davam edir uşaqlar, bu maşın söhbəti deyəsən çox uzanacaq. Baş ağrı olmasın. Gidək sizə oyanları da görsədim, görək orada nə baş verəcək. Gəldim, çatdım Hollywood Toyota'ya. Görürsünüz, hələ Hollywood sign da buradadır. Yəqin baxaq, görək bu maşınlardan nə olacaq, nəyəcək. Ok, uşaqlar, burada həm maşınları görsətdilər. Bu maşına test drive eləyəcəm. Ondan sonra da Toyota Corolla'nı test drive eləyəcəm. Bunun indiki qiyməti, satış qiyməti burada hardasa olmalıdır. 25700, okey? Bu Prius'da çox ekonomikdir, bunu hamı bilir, təzə modeldir. Qabağı da belə görsədim sizə. Bu 2021'dir. Toyota Corolla'nı da göstereceğim. O da koy gəlsin, Hatar'ın götürsün, onu da gəlsin. Birinci bunu sürəcəm, ondan sonra da ki, Evet, Corolla'nı sürəcəm. Bu əslində mənə sərf eləyir. Bunun arxasına mən avadanlığı belə bərkilib videolarımı çəkə bilərəm təzdən. Bu mənim üçün rahatdır. Bir yanda problem var ki, mən maşını alanda birinci maşının arxasına baxıram ki, bura avadanlığımı bərkidə bilərəm yoxsa. Məsələn, belə bir şey olsaydı 100% yox deyə bilərdim. Çünki mənə düz yer lazımdır ki, mən bərkidim bura avadanlığı. Şəkilimi kənarda qoyaram, baxarsınız nədən söhbət gedir. Corolla'da bunu eləmək mümkündür, bunu da eləmək mümkündür. Görək də görək nə olacaq, bilmirəm özümdə. Ümumiyyətlə uşaqlar, təzə gələndə bu görürsünüz, bu həvəsli olsan, getsən, alsan maşını, sürürsən. Gəlib ucaq satmağa gələndə bu, belə bir dənə başqa iş gəlir. Deyirsə, başqa yollarla cəmaat burada eləyir, görmüşəm də məsələn. Total edirlər maşını, yəni əzirlər maşını, görə əzildi maşını, getdi. Bank pulunu bağlayır, canını qutarır. Amma yəni məndə o sifət yoxdur ki, mən hərəkət edəyimdə mən. O cürə hərəkət edə bilmərəm, ona görə mən həmişə düz yolla gedmək istəyirəm. Düz yolla da gedəndə görürsünüz ki, bu belə şeylər başımıza gəlir, amma yox, nə olar, problem yoxdur. Səhvlərimizin üstündə öyrənirik biz. Bunu da bildik, siz de bildiniz. Təzə Amerika'ya gələnlər belə şeylər eləməsinlər. Finance maşın alanda biraz diqqətli olun, faiz yuxarı olursa almayın. Çalışın aşağı faizinə ya da işlənmiş maşını alın, kredit korusu yuxarı qaldırandan sonra gedin bir dənə maşını alınırız. Mən məcbur oldum, dəyişdim. 3 yıl bundan qabaq belə bir hadisə baş verdi, amma indi öcək, nəysə də. Uzatmaq istəmirəm söhbəti. Nə oldu, oldu. Təzə bir dənə görsətmək istəyirəm maşını. Burada bir dənə Toyota Highlander. Toyota Highlander, bax sport model. Qabağı budur. Bu Audi'sinin qabağı budur bu belə. Yaxşı maşındır, qəşəng maşındır, amma bunun qiyməti babat bahadır. Bu salon. Audi'sinin salonudur, bu sportun salonudur. Sedanlar falanlar fərqlidir. Görə arxalarında nəsə fərq var. Spoilerində, aşağısı spoiler dirəmi. Aşağısında, aşağı
Bumper'ında fark var. Solda. Qiymətlərinə bax, Acrabanın qiyməti nədir? Üstündə var qiyməti. Var qiyməti. Bunun qiyməti 41 mindir. Mən görünür burdan yoxsa yox. 41 min dollardır bu. 41.400. Karbon falan işləmələr. Biraz daha fərqlidir. Bu 41 min idi. Bunun qiyməti nədir? Bu 41 min tax yoxdur ya. Üstünə hələ tax da gəlir bunun. Okay, bu da buradadır. Bu da 42 min. Nə oldu? Sport bundan ucuzdur. Sport ucuzdur. Camry. Mənim maşımın tələsi. Da pis görsən mi burada? Bu Avalon'dur. Təzə Avalon 2021. Bunun qiyməti nədir? 27 mindir. Baxın bunun qiyməti nədir? 39 mindir Avalon. Qapılar bağlıdır, açıq olsaydı göstərdim sizə. O tərəfdə də Corolla'larda, indi Corolla'nı da gəlsin, sürəndə çəkəcəm onu. Bu da obrusu sürdüm, bu da hybriddir. Bu da obrusu maşındır. Corolla'dır, bunu da sürüb baxacağım. Bu da Toyota Corolla hybriddir. Görsün burada hybrid yazıb. Parça salondur, heç nəni yoxdur, belə power seat döyür. Deməli burada nə var? Monitordur. Ancaq arxa kameradır. Ondan sonra burada drive moddur, EV moddur, bilmirəm nədir, yəqin nəsə belə bir şey. Parkingdir, holddur, bunlardır, nəsə söndürməkdir bu şeyi. Screendir ortada, elektrondur bu. Bu pistör əslində, sürdüm yumuşaqlığı var. Sensor falan heç də yoxdur. Bir dənə nə var? Blind var. Line assistant var. Sö başqa heç nə yoxdur. Bir də ki qabaqda maşınlarsa dayanır. Avtomatik brake edir. Bir dənə o var. Sö. Başqa heç bir şey yoxdur. Görünüşü bunun qabaqdan budur. Rəngi də budur hələ. Qiyməti 23.500-dür. Arxa görünüşü de budur. Bunun sürəci eyni maşın deyil, bir model yuxarıdır. Amma indi görə bu necə göstərəcək. Deməli bu maşında çox şey var. Biraz daha yaxşıdır obrisindən baxanda. Məsələn üçün parking sensorları var. Sonra məsələn özü park edir, basdan özü park edir. Ondan sonra bu heç qabaq maşının distansiya saxlayanda tormoz verir. Line spot var. Blind spot var. Solda sağda maşın onu görsədir. Fazla bu biraz belə qəribə edir. Skorsuz adam ama belə qəşəndir. Xoşum gəldi onu. Biraz böyle kosmosa oxşur maşın. Ama pis də gedir. Pis sayılmaz bu da. Komp qladatlar her şey yerindədir. Okay, Prius'u sürdüm. Prius daha çok hoşuma geldi. Pencerası, şişesi biraz daha enliydi. Sol şişesi, pencerası daha enliydi. İçerini daha böyle, çölü daha rahat görsen içeriden. O maşında biraz çok balacaydı. Şiti de çok hündürüydü. Bunun elə bir ki, biraz alçaqdı. Daha rahatdı. Bunu yaxşı yerde koyabilirler. Ortada olmayan da fikirleşsin ki, ortada yoxdur. Ama sağda olmağı da çok narahat eləmir səni. Kilometrajı falan rahat görsen. Dediğim için burada blind spot, line assist var, yani soldan sağa pavotniksi keçəndə elində xəbər edir sənə. Ondan sonra qabağı maşın olanda özü tormoz verir, solda maşın olanda özü bildirir. Ondan sonra bu biraz qəribədir, sola verib yuxarı qaldırmalısan, sürməlisən, aşağı verməlisən, gedməlisən, neytralda qalır. Avtomatik özü keçir sağa beləntisinə qalır və parking olanda onu P'ye bassan avtomatik parking moda keçir.
Drive modu var, 3 tane Eco modu var. Normaldir, bir de Sport'dir, Power verir ama belə güclü bir şey yoxdur. CarPlay zaten hamısı var, bu böyle yaxşı. Mesela bu obrisindən daha çok yaxşıdır. İndi burada charger yeri var. Burada işte bu açılır böyle, içeride boş yerler var. Arxası da püstü, arxada var. Bu dərisi de püstü. Bu böyle de, pis maşın değil. Bu parking mod var ama neyse istifadə edemek istemiyorum, təzə maşındır deyelim. Okey, işte bu böyle bu maşın. Rəngi de budur. Çöldən görüntüsü de. Böyle pis dör. Yaxşıdır. Biraz bunu da götürüm. Bu 25.700'dir. Ben de görev ne yazdı? Kıymeti. Hybrid'di. Qabağı böyledi. Bitsizdi ama okey. O da obrisidir. Bu ikisi de maşındır. Oturmuşam, gözləyirəm. Dedi ki, təxmini qiymət 375 dollardır. Sənin qiymətin nədir? Mən dedim 300. Dedi, bilmirəm necə olacaq, amma dedim bir dənə araşdırım, gəlirəm. İndi inanmıram alınsın, amma yenə də gözləyirəm də. Görək. Mənim bu maşında görürsünüzsə, deməli yenə də bizim söhbətimiz alınmadı inşallah. Deməli niyə alınmadı? Çünki maşını həmişə ucuz almaq istəyirlər bunlar. Ucuz qiymət deyirlər və ucuz qiymət deyəndə də avtomatik o ortada qalan pul gəlir mənim təzə aldığım maşının üstünə və təzə aldığım maşının yerində qiyməti baha çıxır. Misal üçün, indi mənə 7500 təklif elədi. Mənim maşınımın 13700 qiyməti qalmışdı. Ortada qalan 6000 nə qədər dolları gəlir bu birisi 23-25000 200'ün üstün 25.000 idi desəm maşın qiyməti 25.400. Onun üstünə və o da eləyir 31.000 dollar, 31.000 dollardan elə bir yola çıxıb mənə bu maşın aylığını çıxardır. O da gəldi çıxdı 479 dollar. Yəni belə. Nəysə, bu söhbəti hələ ki bağlayıram. Nə təzə xəbər olsa sizə deyəcəm. Görürsüz nələr baş verir. Yəqin bir nəticə çıxardarsınız. Oldu dostlar, hələlik. Öz fikirlərinizi bildirin. Siz mənim yerimdə olsaydınız nə edərdiniz? Çox maraqlıdır. Prosta, yəni, bəlkə mən səhv fikirləşirəm, bəlkə mən səhv yol gedirəm, bilmirəm. Amma yəni, mənə də maraqlıdır. Məsələn, Amerikada yaşayanlar, bəlkə belə bir şey başlarına gəlib, kim necə eləyib, nə yollar var, onu mənə deyin, mən də gözləyirəm. Oldu, hələlik dostlar, sağ olun.